Herkese salam. Bu anakart HPG 6000 seriyasına məxsusdur. Quanta platformada Air 33. Bunlar da yəqin ki anakartı gördüyseniz, artık bunlar ekran kartında da müəyyən müddətdən sonra kronik olarak bu ekran kartı artık ömrünü bitirmiş olur. Anakartda problem nədir? Anakartda problem start var, görüntü yoxdur. RAM və mikroprosesor dəyişilib yoxlayıb. Yəni bunlarla əlaqəli bir problem yoxdur. Anakarta bir ayağını mən baxış etdim və yəni baxış zamanı gördüm ki, multikontrollerin üzərində şiş bir dəlik izi var. Lakin anakart dəlik izi dəlik olmasına olduğu halda belə anakart normal qaydada start alır. Hardasa belə deyim, amper olarak da bir 600-700 arası dəyişir. Təbii ki, bu anakart için normal deyil. Çünkü burada bir ekran kartı var ve mikroprosesorda heç bir güç tələb edən bir mikroprosesordur. Səbəblərimsə bu i7 mikroprosesordur. Bunun kristalından da bunu görmək olar. Bir şey də var. Anakartı qida blokuna bağladığım zaman ilk 0.04 milliamper çəkir. Bu aslında normal değil ve termal kamerada ise bu multikontrolerin incindiğini gösterir ve bir de standby PWM kontroleri de bununla beraber isinir. Yani bu arada daha sonra ben laptopu söktüğüm zaman gördüm ki LVDS kabel berbat cündədir. Üzerini bağlayırlar, izolasiya ediblər, bilmirəm ne etmək istəyiblər. Ümumiyyətlə buraları artık yanmış formadadır ve tabii ki bu formada ben bunu bağlayabilmərəm. Çünkü bura kadar üzeri açılıb bu. LVDS kabelin artık bunu belə deyim, sipariş verilib. Ekranı yoxlamışam, ekran qaydasındadır. Ekranda bir problem yoxdur. İnsan bir reaksiyalara bakaq. Yani az önce qeyd etdiyim reaksiyaları göstereyim. Termal kamera olsun ve qida blokundakı çekilen amper. Qida blokumu aktiv etdim ve gördünüz kimi DC jackimizdə LED'imiz aktivdir ve bu halda start verdiğim zaman bakın bu normal değil aslında, yani 0.600 mA bu anakart için dediğim gibi normal değil, aşağı 1 amperdir ve bir şey de qeyd edeyim ki bakın bu formada start verdiğim zaman normal bir start alır buradaki, daha sonra biraz gözlədikdən sonra DC jack'in Işığı da sönür və anakarta start verdiyim zaman ümumiyyətlə normal bir reaksiya vermir. Gördüyünüz kimi start verdim hal-hazırda və bu kimi qəribə bir amper çəkir. İndi isə termal kameramızdan baxaq. Qida blok aktiv oldu və aktiv olduğu zaman gördüyünüz kimi standby power kontrolerimiz sinir. Az sonra bir neçə saniyədən sonra isə multikontrolerimizdə baxın çox az bir stiliç var. Multikontrolerimiz isə digər, daha doğrusu standby power kontrolerimiz isə multikontrolerimizdən daha çox sinir. İndi isə multikontrolleri anakartdan ayırmaq lazımdır. Çünki dediyim kimi üzərində dəlik varsa bu artıq normal sayılmır. Yəni start ala bilər, şərt deyək ki start ala, amma start aldığı anda belə gördüyünüz kimi bizim çəkilən amperimiz anormal aldı. Multikontroleri lehimlənmədən öncə bir ölçümləri edək.
Müqavimət rejimində olmalıdır. Multimetr və standby power kontrollerin LDO ayaqlarının müqavimətinə baxaq. Görək, qısa qapanma var mı? Bunlar qaydasındadır. Daha sonra 3-5 kanallarımıza baxaq. Buradakı induktorun çıxışı və ya da kondensatorlarımızı yoxlasaq yetərlidir. Ohm cinsindən göstərir. Bu da qaydasındadır. 3-5 kanallarımız da qaydasında. İndi isə edəcəyimiz multikontrolleri lehimləyək və bir də gəlin LDO voltajlarına baxaq. Görək, LDO voltajlarımız çıxır mı? Təbii ki, kanallarda bir voltaj olmaz. Bunu buradakı kanalı aktiv edən multikontrollerdir. Beş voltaj. Bunlar sabit şəkildədir. Kontrollerimizi dəyişdirdik. Tam sarıqəli formada. İndi isə qida blokuna bağlayaq. Görək, qida blokundakı bu qısa qapanma aradan qalxdı mı? Yəni, daha doğrusu anakartdakı qısa qapanma aradan qalxdı mı? Qida blokuna bağlayıram. Gördüyünüz kimi artıq normal bir standby rejimdədir. İndi isə anakarta start verirəm. Anakart start aldı, lakin öncəki vəziyyətdə necə keçilən amper aşağı idisə, indi də o formada olaraq qalır. İndi isə anakartdakı bobinlərimizi ölçməyimiz lazımdır, çünki hələ də anormallığı davam edir və çox ehtimal ki, bir bobinlərin birində bir voltaj problemi mütləq şəkildə olmalıdır. Anakarta start verdim. Daha sonra şiş bir soyutma əlavə edirəm ki, bu mikroprosesor üçün bir problem yaratmasın. Başlayaq RAM voltajımızdan. RAM-imizdə 1.5 voltajımız var. Daha sonra burada 1.8 bobinimizdir. Voltajımız var. Chipset bobinimizdə, bəli, chipset bobinimizdə qidalanır. Mikroprosesorun nüvələrini qidalandıran 1.1 voltaj var. Burada yenə mikroprosesor üçün voltajım 0.9 voltajımız var. GeForce Core voltajı olmayacaq bu ehtimal. Bəli, yoxdur. GeForce Core olmaz. Çünki daha sonra çıxan bir siqnaldır. Ən son siqnaldır. Daha sonra ekran kartına baxaq. Ekran kartında 0 voltaj. Daha sonra VRAM-ləri qidalandıran bobinimiz. Burada da 0 voltaj var. Yəni, bu formada bəli, dövrə tamamlanmır. Və ekran kartı dövrəsi ümumiyyətlə işləmir. Ekran kartı, burada ekran kartı mən ləğv etsəm belə heç bir fərq etməz, çünki amperdən də baxmaq olur. Sadəcə mən voltajını kəssəm, amperdə biraz düşmə olacaq və bu UMA versiyasında belə, yəni Intel HD versiyasında belə çəkilən axın anormal haldadır. Buradakı bizim PWM ekran kartını, burada da qeyd edir, VGA Core ekran kartının nüvəsini qidalandırır. Digər PWM-imiz isə ekran kartı üçün yenə əlavə olaraq 1.0 voltajı təmin edir. Az öncə mən bir şeyi səhv qeyd etmişdim. Yəni, ikinci ölçdüyümüz bobində şiş bobin var. Oradakı voltaj 0 idi. Bu bobin VRAM olaraq qeyd etmişdim. Yəni, orada səhv qeyd etmişəm. Əslində, VRAM
RAM'in özündeki bir nöqtə voltajı yaradan kontrollerdən sonra yaranı bobində, daha sonra oradan da konvert olunur digər tərəfə, yəni VRAM tərəfə göndərilir. Buradakı kontrollerimizdə nə yoxlanacaq? Təbii ki, bizim üçün əsas nədir? Buradakı VDD siqnaldır. Bu, startdan sonra yaranan voltajdır. Daha sonra isə biz enable siqnalına, baxın, buradakı birinci pinimiz, yəni enable mode siqnalına baxacaq. Bu göndərilən siqnal görək, haradan gəlir. Əsas bizə lazım olan bunların iki siqnaldır. Görək, əsas qidalandırıcı voltaj var mı? Varsa da bəs enable siqnalı var mı? Və nəyə görə burada bizim VGA Core voltajımız yaranmır. Bu kontrollerdə də həmçinin bizim 3 pinimiz əslində VIN ayağıdır və bu da konvertdən sonra yaranan bir voltajdır, 3.3 voltajıdır. Burada da daha sonra yenə enable siqnalına baxacaq. Burada da bizim enable siqnalımız var. Burada biraz fərqlilik var. Baxın, bu siqnal daha sonra çevrilir. Yəni, bu kontroller enable olur. Daha sonra bu siqnal isə gedir. Bu kontrolleri aktiv edir. Yəni, DGPU PR enable siqnalı. Yəni, buradakı kontrollerdən gəlir. Yəni, nə demək olur bu əslində? Yəni, birinci bu kontroller enable siqnal gəlir. Yəni, bu siqnal daha sonra bu siqnaldan çıxır. Göndərilir. Buradakı bu 12 kontrollerə. Bizim baxın, PL27 bobinimiz budur, növ üçün əsas istifadə olunan. Bu kiçik bobinimiz isə PL28 isə bu da yenə həmçinin ekran kartına göndərilir. Burada da bunu görmək olar. Bu deməli bizim ekran kartımız üçün göndərilir. Bu kiçik PL28 isə burada bir müqamət var. PL211 ilə keçdikdən sonra hətta bir bobin də var. Baxın, ekran kartımıza göndərilir. Daha sonra bobinlə də keçir. Yenə də ekran kartının bəzi yerlərinə bu voltaj göndərilir. Bizim bu 12 bu ekran kartı PWM-dir. Bu isə yenə də ekran kartı üçün lazım olan 1.0 voltaj təmin edən bir kontrollerdir. İlk öncə ölçəcəyimiz təbii ki, bu kontroller üzərində qeyd etdiyim, yəni giriş siqnalları startdan sonra və daha sonra enable siqnallarını ölçməyimiz lazımdır. Başlayaq ilk öncə elə bu kontrollerdən. Bu 14-dən görək burada 1-2 və 16-cı ayaqlarda voltajımız var mı? Anakartın digər üzünü çevirək, çünki bu digər üzündə yer alır. Ölçümlərimizi edək, görək startdan sonra burada voltajlarımız yaranacaq mı? Bu ekran kartı nüvəsi üçündür. Bu isə ekran kartının digər bloku üçün lazım olan voltajı təmin edən bir kontrollerimizdir. Anakarta mən start verirəm. Daha sonra mikroprosesorumuzu isinmədən buradakı voltajımızı ölçürəm. Bəli, 3.3 voltajımız var. Bura qaydasındadır. Daha sonra burada hansı voltajıydı? Deməli, 12-ci ayağımız. 12-ci pinimiz isə burada. 12-ci pinimiz buradakı 2 iri həcimli kondensator. Daha doğrusu bir kondensator, bir də müqamətimiz. Bəli, burada da 5 voltajımız var. İndi isə enable siqnallarımıza baxmağımız lazımdır və görək startdan sonra enable siqnallarımız aktiv olacaq mı? Enable siqnallarını deməli bizim 15-ci pinimizdə enable siqnaldır. Ümumiyyətlə, baxaq görək bu enable siqnalı hardan gəlir. Deməli, 15-ci ayaq, burada müqamət var, DGP Power Enable, burada nədir? DGP Power Enable, aha, bu əslində gələn siqnaldır buradan, yəni bura gəlir, müqamətdən sonra göndərilir bu kontrollerə. Daha sonra əks olaraq çevrilir siqnalımız.
voltajımız görə şara gedir. Burada müqamətdə gedir. Ha, burada çox ehtimal ki, bunlara gedəcək. Çünki bir siqnal bir neçə yerdə istifadə olunur əslində. Burada isə gəlir chipsetimizin tam altında olan bir müqamətə. Bəli, bu da bizim chipsetimizdən göndərilən bir siqnaldır. Çox zaman chipsetdən bəzi hallarda isə multikontrollerdən göndərilir. Biz sadəcə bizə lazım olan, baxın, buradakı müqaməti ölçməyimiz lazımdır. Görək, ümumiyyətlə, burada bir voltaj varmı, yoxsa yox. Çünki bilirik ki, onsuz ki, bu buradan gələn voltajımız həm bu kontrolleri, həm də buradakı bu kontrollerimizi aktiv edir. İndi isə baxın, buradakı müqavimətimi, bu oranı ölçməyim kifayət edəcək. Və biləcəyim ki, burada voltaj var, yoxsa yox. Anakarta start verdim. Bəli, burada millivolt olaraq görünür. 77 millivolt. Bəli, bu normal deyil, normal haldır. Yəni, chipsetimizdən əslində bizim, deməli, enable signalı göndərilmir kontrollerimizə. Yəni, fərq etməz artıq, mən buranı ölçdükdən sonra, yəni buranı ölçdüm, daha sonra bu kontrolə enable-ına baxım. Çünki mənim üçün lazım olan chipsetdən gələn siqnalımız yoxdur. İndi isə edəcəyimiz nə proses olacaq? Hansı ki, enable siqnalı gələn chipset xəttini mən yoxlayacağım. Müqamətini multimetrlə görüm, bu xəttdə bir qısa qapanma var mı? Ola bilər də ki, kontrolerdə düşürsün. Şilomdur. Burada bir qısa qapanma görünmür. Yəni, bu xəttdə bir qısa qapanma olsaydı, bəli, dəyərə də müəyyən bir təsir edə bilərdi. Belə bir şey tətbiq edəcəyəm. Hansı ki, enable siqnalları üzərində müqamətlər vardır. Mən bu hər iki, bu kontrolleri gedən müqamətləri ayıracağım ki, yəni sanki bura, bu xəttdə boş bir siqnal gəlir. Ola bilər də ki, yenə də hər ehtimal qarşı bu kontrollerlər o voltajı yatdıra bilər. Oradakı müqamətləri ayırıb yenidən bir ölçüm edəcəyim. Görüm startdan sonra 3.3 yaranacağımı. Müqamətləri ayırdım və bu chipsetin özündən birbaşa gələn bir müqamətimiz var və birbaşa ilə o kanaldan yoxlayacağım. Görək startdan sonra nə reaksiya var. Yəni, heç bir voltaj yatdır, ümumiyyətlə. Reaksiya yatdı. Belə, indi isə edəcəyimiz nə olacaq? Chipsetimizi dəyişmək. Təbii ki, bunu artıq mən müştəriyə də məlumat vermişəm. Çünki biz müştəriyə məbləği multikontroller və LVDS kabel olaraq bildirmişdik. Ancaq bu sonrakı çıxan bir sürprizimizdir. Və müştəri razılıq verdi ki, yəni təmir prosesi davam etsin. Belə ümid edək ki, chipsetlə yekunlaşsın bu proses. Göstəməzdim ki, səs kart olsun, şəbəkə kart olsun və s. kimi yerlərdə bir təsir olmasın. Bunun səbəbi çox ehtimal ki, LVDS kabelindəki yanmadır. Ona görə də bura bir problem yaradı. Chipsetimizi anakartdan ayırdım. Chipimizin alt sətində, daha doğrusu anakart sətində bir problem yoxdur topları. Rehim toplarının səthi normal qaydasındadır və chipsetimizi anakartımıza rehimləmə prosesinə keçək. Daha sonra bir yenidən bir start belə görək, dəyişən bir şey olacaqmı? Anakartımızda chipseti dəyişdirdim. Chipsetimiz tam səliqəli formada dəyişildi. Bu arada bu ekran kartını da çıxartdım.
Belə deyim, ümumiyyətlə bu chipsetdən sonra nə proses oldu? Chipseti dəyişdikdən sonra Stardal Danakart yenə eyni belə deyim, amper qaldı və bəzi hallarda amper yüksəlməyə başladı. Multimetrlə ölçdüyüm zaman, yəni bizim hər iki kontrollerimizə göndərilən, daha doğrusu əsas chipsetdən göndərilən GPU power enable siqnalı ani bir yüksəlişə keçdi bu dəfə. Yəni ani bir yüksəliş oldu, dayandı. Bu dəfə əmin oldum ki, chipsetdə bir problem yoxdur. Amma öncəki chipsetimizdə bu yox idi və ümumiyyətlə xətti o buradakı çıxın xətti kəssəm belə yenə də bir voltaj yüksəlməsi yox idi. Bu dəfə isə ani bir yüksəlmə olurdu, dayanırdı. Daha sonra anakartı haradasa olar 2 saatdan çox bir yenidən bir diaqnostika edildi və buradakı anormal halı tapmağa çalışdım. Belə ki anakartdakı anakartda çalışma alqoritması belədir. Mikroprosesor dövrəsi tamamlanır, əgər ekran kartı varsa, ekran kartı sıralamasına keçir. Burada isə mikroprosesor reset edilmirdi. Daha doğrusu edilirdi, amma voltaj dəyəri çox aşağı idi. Anormal idi. 1.9 bir voltaj var idi. Multikontrolleri göndərilən bir siqnal, yəni bir ayağı da multikontrollerdə olur və bu multikontrollerdə ayağını kəsdim. Ki görək bunu nə sıradan çıxadı. Bir neçə logik dövr elementi var. Multikontrolleri, çünki bəzən yeni multikontrolleri alsam belə bir problem yarada bilər. Ona görə də bunu dəyişmək əvəzinə multikontrollerdəki PLT reset siqnalını kəsdim və yenə də heç bir fərq olmadı. Yenə də 1.9 voltaj olaraq qaldı. Daha sonra sxem üzərində baxdığımız zaman bu PLT reset ümumiyyətlə siqnalı şəbəkə kontrollerinə də göndərilir. Yəni başqa bir logikal elementlərə dəymədən, yəni hansı ki bir neçə bölməyə paylanılır bu PLT reset, onları müdaxilə etmədən birbaşa bu kontrolleri çıxartdım anakartdan. Şəbəkə kartı kontrollerini. Və start aldı və nəticə yaxşı bəli görüldü də oldu. Hər bir şey artıq qaydasındaydı. Bu modeldə onsuz da müştəriyə mən ekran kartını ləğv etməyi demişdim. Yəni şərt deyil, istər bu anakart üzərində olsun və yaxud da olmasın, bu dövrə tamamlanmalıdır. Bu dövrəyə keçmək üçün isə CPU dövrəsi tamamlanmalıydı. İlk öncə CPU dövrəsindəki DRAM reset siqnalı. DRAM reset. Bu siqnal aktiv idi. 1.5 voltajımız var idi. Daha sonra ümumi olaraq, son olaraq PLT reset siqnalımız. PLT reset siqnalımız isə ölçdüyüm zaman 1.9 voltaj var idi və anormal ayrıldı. Bəli, bu voltajda bir oynama yox idi. Açığı sabit bir şəkildə qalırdı. Bu son olaraq mikroprosesoru, yəni əslində CPU reset edir. Mikroprosesor reset etdikdən sonra, dediyim ki, GPU varsa, burada Vega Core, VJ Core, daha sonra 1.8, 3.3 voltajlar kimi, bunlar da ümumiyyətlə GPU-mizə göndərilirdi. Əslində bu dövrə, yəni PLT reset dövrəsi tamamlanmadığına görə, yəni mikroprosesor reset olmur və bu voltajı da bir şey yatdırır. Yəni anakartda bir neçə bölməyə gedirsə, bu xətti kəsmək lazımdır və yaxud da nəzərində olan hər hansı bölməyə gedirsə, o komponenti hər hansı bir kontrol elə olsun, onu anakartdan ayırmaq lazımdır. Ümumiyyətlə bu power sıralaması bizim irəli səviyyə notebook təmiriz kursumuzda olacaq. Həmçinin buradakı ümumiyyətlə bir voltajı necə, bir voltajın yatması və bu voltajı nədir yatdıran, aşağı salan nədir? Bunu da ümumiyyətlə bizim birinci video kursumuzda da bəhs etmişəm. Bu qısa qapanma ilə əlaqəli bir bölmədir əslində. Yəni bir qısa qapanma var deyə bu siqnal aşağı düşür və aşağı düşdüyünə görə əslində CPU reset olmuş. CPU reset olmadığına görə artıq bu dövrə keçmir. Yəni bizdə nə idi? CPU reset olmadığına görə buradakı controller enable siqnalını chipset göndərmirdi. Chipseti dəyişdikdən sonra artıq
signal göndermeye başladı. Dediğim kimi bazı hallarda CPU dövrəsi çalışırdı, çünkü çekilen amperde de bir fark olurdu. Ani bazı hallarda bunu görmək olurdu ve bunun səbəb çağrı da şəbəkə kartı idi. Ve bu şəbəkə kartı da anakarttan ayrıldı. Nəticə yaxşı oldu ve artık ben şəbəkə kartını da əlavə etmişim, anakartı daha doğrusu lehimləmişim. Ve bu halda anakartımız bərpa oldu ve uzun bir təmir prosesi oldu. Açıq, həqiqətən yorucu bir təmir prosesi oldu. Dediğim kimi 3 saatte yaxın ümumiyyətlə anakartda bir diagnostika prosesi keçib bu chipset dəyişdirdikdən sonra. Belə, indi isə bunları toplayım, bir görək, görüntümüzü də göstərim. Hə, bu arada ana biosu da MI blok təmizlənib. Çünkü chipset dəyişildiyinə görə bunu da təmizlənmək lazımdır. Bəzi hallarda ehtiyac olmur, amma hər ehtiyacda qarşı mən hər zaman təmizləyirəm. Anakartda hələ də anormallıq davam edir. Üzərində olan, yəni anakartın özünə məxsus olan şəbəkə kartını dəyişdirmədim. Fikrimə gəldi ki, aslında bu şəbəkə kartını mən bir ümumiyyətlə ətrafındakı lazımı ana voltajları ilk öncə başlayım, yoxlayım. Bəlkə də bu siqnalı, yəni bu kontroller anakart üzərində olduğu halda hər hansı ətrafında bir SMD kondensator və yaxud da buna göndərilən bir voltajda bir problem ola bilər. O səbəbdən də PLT reset aşağı düşə bilər. Və başladım ölçümlərimə və gördüm ki, bəli, voltajlarda bir anormallıq var. Ümumiyyətlə, giriş və çıxış siqnallarında bir anormallıq var, bir giriş siqnalı var idi. Hətta bunun bir MOSFET var. Buradan, bu MOSFET'dən gələn bir voltajda anormallıq var, yəni aşağı bir dəyərdədir. Və bu səbəbdən də bu kontroller normal çalışmır. Normal çalışmadığına görə də PLT reset burada aşağı düşür. Yəni bu dövrədə problem olduğuna görə, yəni buna gələn voltajımızda problem olduğuna görə PLT reset aşağı düşür. Bəs buna gələn voltajı nə idarə edir? Yəni buna göndərilən normalda anakart dizaynlarında hər bir voltajın göndərməsi ya filtralara bobin və yaxud müqamətdən, əsasən də MOSFET'dən istifadə olunan konvert siqnallarının tamamı MOSFET'dən olunur. Çünki onlar orada müəyyən bir yük altında işlədiyinə görə MOSFET üzərindən göndərilir. Yəni qüvvətləndirilmiş bir formada. Və bunun başı gəldi, çıxdı discharge kontrolleri. Anakart üzərində discharge kontrollerdir. Və bu kontrolleri incələdiyim zaman bəli, hansı ki kontrollerimizdə şəbəkə kartına göndərilən ana voltajın MOSFET'inin bu göndərilən MOSFET'in gate ayağı discharge'dan gəlirmiş və bu siqnal da aşağı dəyərdədir. Daha sonra mən buradan manual olaraq deyəlim, MOSFET'imiz 3 voltajda çalışırsa, mən MOSFET'imizə 2.5-3 voltaj arası bir voltaj tətbiq etdiyim zaman MOSFET'imiz açıldı, şəbəkə kartımıza lazım olan bir giriş ana voltaj və bir neçə çıxış ana voltaj artıq aktiv oldu və normal qaydada start qaydasındaydı. PLT reseti ölçdüyüm zaman bəli, PLT resetimizdə standart olaraq 3.3 yüksək bir voltajımız aktiv şəkildə gəldi. Belə, indi isə bu ölçümləri göstərim, daha ən azından burada şifahi olaraq danışıram. Bir ölçümləri də edək və burada hətta bir kontrollerimizin yanında bir ədəd 220 üzərində SMD kodlu bir müqamətimiz də üzərində dəlik var, yanma izi var. Bu da çox ehtimalı qısa qapanma da oldu multikontroller səbəbli. Belə, deyisə bir ölçümlər edək. Daha sonra bu kontrollerimizi dəyişməyimiz lazımdır. Çünki çıxışında bir problem var artıq. Öncə sxem üzərində bir məlumatlandırma verim. Deməli, bu bizim şəbəkə kartımız və yoxlayacağımız, baxın, bu çıxış olaraq bilinir. Yəni əslində 3.3 voltaj girdiyi zaman bu voltajlar avtomatik olaraq yaranacaq. Baxın, burada da var. Və daha sonra bu siqnal gəldikdən sonra konvert olaraq 3VLAN siqnalını yaradır. Bəs bu hardan gəlir? Bu bir MOSFET vasitəsilə gəlir. MOSFET'imiz bizim anakart üzerinde bu signala bir baxaq.
Tamam, burada qeyd edilib. Bəli, baxın, bu bizim discharge kontrollerimizdir. Bu 13 buradan signal gəlir və bizim MOSFET-imiz açılır. Yəni buradakı 3VS5 signalı çevrilir. Konverter olaraq LAN VCC signalına çevrilir. Daha sonra təbii ki bir başı da yenə discharge bölməsinə gəlir. Çünki bu discharge adından da məlum olduğu kimi sistem dayandıqdan sonra discharge edir. Belə, indi isə biz yönənək bura yenə. Ölçümlərimizə başlayıq. Ümumiyyətlə başlayıq. İlk öncə biz şəbəkə kartımızdan multimetrəmiz və mikroskop görüntümüz kontrollerin qida blokunu aktiv etdim. Anakarta start verməliyəm ki, bu voltajları ölçüm. Bunlar startdan sonra yaranır. Anakartımızı start aldı. Hal-hazırda PLT reset signalı, baxın, 25-ci pindədir. Burada 1.9 voltaj var. Daha sonra burada bizim voltajımız var. Hansı ki, bizim 3.3 olası voltajımız, baxın, 0.8 voltajdır. 1.9 voltajımız isə, baxın, buradadır. 1.9 yox, özür istəyirəm, nə idi voltaj? Hə, 1.05 voltajımız və burada da bir anormallıq var. Baxın, burada şu kondensatoru ölçürəm və burada isə 213 millivolt var. Burada isə 0.8 voltaj var. Bəs bu MOSFET-imiz haradaydı? Az öncə bəhs etdiyim MOSFET-imiz P221, baxın, MOSFET-imiz budur. Bu MOSFET-imizin bunlar ümumi olaraq 3.3 voltaj var. Bu qaydasındadır, problem yoxdur. Gate voltajıdır. Gate voltajında 52 millivolt var. Təbii ki, bu MOSFET açılmaz. Daha sonra çıxışda isə 0.8 bir voltaj var. Yəni, mən gate-ə normal bir voltaj tətbiq etdiyi zaman voltajımız aktiv olacaq. İndi isə gəlirik. Hara, biz gəldik bu bölməyə, deməli discharge bölməsinə. Bu 13 kontrollerimiz. Bu 13 kontrollerimizdə mən buradakı müqaməti göstərim. Baxın, müqamətin üzəri dəlik var. Burada 18-19, yəni qida blokundakı voltaj var. Bu qaydasındadır, çıxışında da. Çıxışı qaydasındadır. Əslində, burada içi çox az pay olur. Dəlik olsa belə, burada belə deyim də, yenə də voltajımız çəkir. Burası qaydasında 9-cu ayağı isə, yəni bizim kontrolümüzün 9-cu ayağı isə, hansı ki az öncə göstərdim, MOSFET-imizin açılması üçün lazım olan gate voltajdır. Və bizim gate voltajımız da normal deyil. İndi isə nə edirik? Təbii ki, bu kontrolleri anakartdan ayırmaq lazımdır. Kontrollerimiz 59-34 discharge kontrollerdir. Bunların analogları da var. Mən analogunu əvəzləyəcəyim. Düşünürəm ki, analogu uyğun gəlməlidir. Analogu isə P2806-dır. Kontroller yeni olduğuna görə mən bunun lehimlərini əlavə etməliyəm. Qaydasındadır. Onsuz ki, bunu lehimlədikdən sonra Ç
kənardakı ayaqlarını yenidən bir lehim əlavə edəcəyəm. Belə deməli, açar ayağı bura, bu da açar ayağımız. Artıq flaksı təmizləyim. Daha sonra buradakı müqaməti də anakartdan ayıraq. Təbii ki, bu o demək deyil ki, burada bir voltajımız digər tərəfə yönləndirsə bunu o formada saxlayaq. Bu minəvi qoruma məqsədlidir. Bura 0 ohmda əlavə edə bilərəm, əslində bir problem çıxmaz. Buradakı müqamətimizi 0 ohmla deyil, elə əlimdə vardı deyil, 220 SMD kodlu, yəni 20 ohmla müqamətlə əvəz elədim. İndi isə yoxlayaq, görə qaydasındadır mı hər şey. Hökmlərimiz elə. Şimdi öncə elə bu bölmədən başlayaq. Görə qaydasındadır mı? Bəli, 19 voltajımız var. İndi isə anakarta təbii ki start verməliyəm və starta görək nəticə dəyişəcəkmi? Bəli, artıq mən görürəm, amperdə fərq var. MOSFET-imizin qeyd ayağı 11 voltaj var. 3.3 voltaj var qaydasındadır. İndi isə kontrollerimizə baxaq. 3.3 var, daha sonra 1.05, 1.1, 1.05 çıxış. Bu da qaydasındadır və son olaraq PLT reset. Bəli, PLT reset siqnalımız da aktiv vəziyyətdədir. Laptopumuz normal qaydada artıq işləyir. Ekran kartı driver yükləməsində də bir problem yaranmadı. Bu bir bizim şəbəkə kartımızdır və artıq bunun da dediyim kimi driver sistemində yazılmasında bir problem yaranmadı. Normal qaydada işləyir. Belə artıq videomuzu düşünürəm ki, yekunlaşdıra bilərik və bizim əsas problemimiz multikontrollerdən başladı. Ümumiyyətlə multikontrollerdə bu kimi qısa qapanmalarda chipseti özü ilə aparır. Bəzi hallarda isə bunun kimi bir neçə komponent sıradan çıxa bilər. Bu modeldə onsuz ki, müştəriyə öncədən mən məlumat vermişdim ki, ekran kartını ləğv edəcəyəm. Çünki təmirdən sonra bəzi hallarda olur, bu ekran kartı bir müddət sonra ömrünü bitirir və müştərin də şahid olur ki, bu tezdikdə təmir edilmişdir. Təbii ki, bunun sıradan çıxması da bu təmir vaxtı ilə təsadüf edir hər zaman. Ona görə də öncədən də məlumat verdim. Bu arada daha doğrusu multikontrol deyil, LVDS kabeli başqa yerdə müdaxilə ediblər və müdaxilədən sonra çox ehtimal ki, bilmirəm, görüntü olmayıb. Ola bilər, bəlkə ekran kartına asaz olub, bunlar ekran kabelini müdaxilə ediblər və nəticədə bu kimi, baxın, yanlış müdaxilədə bu kimi anakarta fəsadlar yaranıb və həqiqətən çətin bir prosesli təmir oldu. Özünüzdə gördünüz ki, bir neçə proses keçdi və ondan sonra bir neçə detalın sıradan çıxmasını müəyyən etmiş olduq. Bu qədər. İnşallah növbəti videomuzda görüşərik. Sağ olun.